الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وأزواجه وذرياته وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته أولا الله عز وجل دعا ليرم شيء مزا الله ibadətlərimizi qəbul etsin. Və bu Ramazan ayı ilə bizi faydalandırsın. Və sonra ilk öncə öz nəfsimə və sonra da sizə Allah Azza və Cəlləyə qarşı təqvalı olmağa çağırıram. Və bu nəsihət Peyğəmbər sallallahu aleyhi və səlləmin hər bir vəzində, xütbəsində müsəlmanlara etdiyi tövsiyəsidir. Və hər bir xeyrin əsasıdır və Allah qatında qulun dəyəri də bununla ölçülür, yəni təqva ilə. Və sonra nəsihətimi Yüce Allahın bu ayəsi ilə başlayıram. Allah Azza və Cəllə buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri yalnız mənə ibadət etmələri üçün xəlq etdim. Və bu ayə bizə göstərir ki, həyatın qayəsi Allah Azza və Cəlləyə qulluqdur. Allah Azza və Cəlləyə ibadətdir. Və ibadət dar məfhum deyil. İbadət geniş məfhumdur. Və tək namazdan ibarət deyil. İbadət ismun cəmiun limə yuhibbuhullahu və yardahu minəl əqvali vəl əfxal. Allah Azza və Cəlləni söz və əməllərdən sevib razı qaldığı hər şey. Daxilən və zahirən. O əməllər və o sözlər ki, bizi Allah Azza və Cəllərin rızasına və sevgisinə aparır, o əməllər və o sözlər hamısı ibadətdir. Və bu mənada ibadət geniş məfhumdur. Və ibadətin də növləri var. Və elə ibadətlər var ki, o mal ilə edilir. Yəni, mal ilə edilən ibadət. Yəni, insan öz malı ilə Allah Azza və Cəlləyə yaxınlaşır. Məsələn, zəkat. Zəkat mali ibadətdir. Və ya qurban kəsmə. Və ya sədəqə vermə. Və s. və ilə. O ibadətin birinci növüdür. Mal ilə edilən ibadət. Və sonra elə ibadət növ var ki, o bədən ilə edilir. Və insan öz bədəni ilə Allah Azza və Cəllənin razılığını qazanmağa çalışır. Və o ibadətlərin başı namazdır. Və həmçinin bədən ilə edilən ibadətlərdən biri orucdur. Və insan öz bədəni ilə oruc tutaraq Allah Azza və Cəllə ibadət edir. Və sonra burada bəzi ibadət növləri var, hansı ki orada mal və bədən müştərəkdir. Məsələn, həcc ibadəti ki, bu həm malı ibadətdir, həm də ki bədən ilə edilən ibadət. Və ya cihad. Cihad ibadətində də həm bədən, həm də mal rol oynayır. Və necə qeyd elədir, bədən ilə edilən ibadətlərdən biri orucdur, hansı ki bu mübarək ayı, mübarək aya xas ibadətdir. Və oruc lüğəvi cəhətdən, yəni insanın özünü tutması, saxlaması deməkdir. Və şəri cəhətdən isə imsaqdan ta məğribəcə, yəni gün batanacaq insanın özünü cinsi əlaqədən, yeməkdən, içməkdən qoruması və uzaq saxlamasıdır. Və necə ki, Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur, Yə əyyuhəl-ləzînə əmənu, kutibə aleykumus-siyyəm, kəmə kutibə aləl-ləzînə min qablikum, ləalləkum tətəqun. Ey iman edənlər! Oruc sizə əmr edildi, necə ki, sizdən qabaqkilərə əmr edilmişdi. Bəlkə təqvalı olasınız. Və bu ayə göstərir ki,
bizdən əvvəlki ümmətlərdə də oruc olub. Yəni, yahudilər, nəsranilər, xristiyanlar və hətta qeyri millətlərdə oruc olub, bu ibadət olub. Çünki Allah Azza və Cəllə buyurur ki, ey iman edənlər, sizə oruc əmr edildi, necə ki, sizdən qabaqçılara əmr edilmişdir. Amma ola bilər ki, onlarda olan orucun qaydaları və ya vaxtı fərqli idi. Amma oruc var idi. Necə ki, İbn Kəsir rahmehullah təfsirində gətirir sahabə Muaz ibn Cəbəldən, həmçinin İbn Məsuddan və İbn Abbasdan radiyallahu anhum ki, əvvəlki ümmətlərdə xüsusən də Nuh əleyhissalamdan ta ki bu ümmətəcə Ramazan orucu fərz edilənəcə hər bir ümmətə əmr edilmişdi ki, hər aydan 3 gün oruc tutsunlar. Ta Nuh əleyhissalamdan Muhammed sallallahu aleyhi ve sellemə cə. Hər ümmətdə bu oruc var idi. Hər ayda 3 gün oruc tutmaq. Və bu, İslamın ilkin çağlarında var idi. Hələm Ramazan orucu əmr edilməmişdən qaba, müsəlmanlar 2 cür oruc tuturdular. 2 cür oruc tuturdular. Onlardan birincisi, hər ayda 3 gün oruc tutmaları, ikincisi də Aşura günü tutulan oruc, yəni Məhərrəm ayının 10-u. O zaman ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinəyə gəldi və Mədinədə də Yahudilər məskən salmışdılar, Yahudilər yaşayırdılar. Və Peyğəmbər sallallahu aleyhi ve sellem gördü ki, Yahudilər Məhərrəm ayının 10-u oruc tuturlar. Və dedi ki, şübhəsiz ki, biz Musaya onlardan daha yaxınıq. Çünki Aşura günündə, yəni Muharrem ayının 10-unda Allah Azza və Cəllə Fir'onu və onun əhlini məhv eləmişdi və Musaya və onun əhlinə kömək eləmişdi. Və bu səbəbdən Yahudilər oruc tuturdular həmin gündə. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, biz Musaya onlardan daha yaxınıq və əmrləyir və müsəlmanlar Aşura günündə oruc tuturlar. Yəni, hər aydan 3 gün və bir də ildə bir dəfə Muharramın 10-u, 9-u 10-u və ya 10-u 11-i və ya 9, 10, 11. Ta ki, Ramazan orucu əmr edilənəcək. Ramazan orucu əmr edilənəcək, Aşura gününün orucu fərz edir. O zaman ki, Ramazan orucu əmr edildi, Aşura gününün orucu oldu müstəhəb. Yəni, fərzliyidən çıxdı. Və sonra Allah Azza və Cəllə Mədinədə artıq orucu, yəni söhbət gedir Ramazan orucundan, müsəlmanlara fərz edir. Və bayaqları dediyim ayədə Qutibə aleykum əssiyyə kəmə qutibə aləlləzinə min qablikum ləalləkum təttəqun. Yəni, Allah sizdən əvvəlkiləri orucu əmr etdiyi kimi sizə də əmr edir. Bəlkə tətvalı olasınız. Və ümumiyyətlə, oruc ibadətinin 4 növü var. Bir var, Ramazan orucu, fərz olan orucdur. Bu orucun əsasıdır və birinci növüdür. Ya 29 gün olur, ya da 30 gün. Bu aydan asılı. İkinci növ oruc, kəffarı olan oruclardır. Yəni, bir insan Ramazan ayında cinsi əlaqə ilə orucu pozsa, onun boynuna kəffarı oruc düşür. O da 60 gün dalbadal oruc tutmaq. Bu da orucun ikinci növüdür. Və üçüncü növ oruc nəzir orucudur. Yəni, insan nəzir edir ki, 10 gün Allah üçün oruc tutacaq. Və nəzir o deməkdir ki, sənin boynunda vacib olmayan bir şeyi özün öz üzərinə vacib eləməyin. Bu üçüncü növ orucdur və dördüncü növ oruc da könüllü olan oruclardır. Yəni, insan
nə Ramazan aydı, nə kəffarə olan orucdur, nə nəzir dediyi orucdur, fəqət könüllü olan oruclardır, müstəhəb olan oruclardır. Məsələn, birinci gün, dördüncü gün tutulan oruclar, hər aydan üç gün və aşura günü, şəvvalın altı günü və s. Bu da orucun dördüncü növüdür. Və ümumiyyətlə, oruc, yəni Ramazan ayının girməsi, təzə ayın, yəni hilalın görülməsi ilə təsbit edilir. Və bu məsələdə də, çünki Allah Azəvə Kəllə Quran-ı Kərimdə buyurur ki, sizlərdən kim onu, yəni ayı görsə, oruc tutsun. Və bu məsələdə də alimlərin bir neçə rəyi var və bəzi alimlər o rəydədirlər ki, əgər bir ölkədə, bir bəldədə, bir məkanda təzə ay, hilal görülübsə, bu kifayətdir. Və hər kəs ora tabi olmalı və orucuna başlamalıdır. Və bir qisim alimlər isə oraya dedilər ki, hər məkan üçün ayın görülməsi müxtəlif ola bilər. Və necə ki, İmam Şafii rəhməhullah buraya dedir. Və xülasə, əsas olan, yəni məqsəd budur ki, Ramazan orucu hilalın, yəni təzə ayın görülməsi ilə təsbit edilir. Və ümumiyyətlə, yəni, bu aya baxanda və insan bu ayı yaşayanda açıq aydın görür ki, heç bir ayda görmədiyi bərəkəti və rəhməti bu ayda hiss edir. Və bu ayı başqa aylardan seçən xüsusiyyətlər var. Və mən istərdim bu xüsusiyyətlərdən bəzilərini qeyd edeyim. Onlardan birincisi, bu ay insana kömək edir ki, insan təqva sifətinə nail olsun. Və dəlil bayaqları zikrilədim ayə. Uca Allah buyurur ki, ey iman edənlər, sizdən əvvəlkiləri oruz fərz edildiyi kimi sizə də fərz edildi. Ləalləkun təttəqun. Bəlkə təqvalı olasınız. Bu ayə dəlildir ki, bu ibadətdən məqsəd təqva sifətinə nail olmaqdır. Bu, birinci faydadır. Həmçinin bu ibadət sənə səbri aşılıyır, səbri öyrənir. Həmçinin bu ibadət miskinlərin və kasıbların halını sənə xatırladır. Çünki elə insanlar var, ümumiyyətlə, aclıq nədir bilmirlər. Təbii ki, bu cür insan ac olan kasıbların və miskinlərin halını dərkləyə bilməz. O vaxt ki, o oruc tutur, onda bunu dərk edir. Və bu da Ramazanda olan faydalardandır. Həmçinin insanın ixlaslı olmasına da kömək edir oruc. Və xüsusən də bu məsələ oruc ibadətinə xasdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Abu Hüreyrənin rəvayət elədiyi hədisdə buyurur ki, Allah Azzə və Kəllə buyurdu, yəni bu hədis qudsi hədisdir. Qudsi hədis, yəni hədisin mənası Allahdandır, amma onu nəql edən Peyğəmbərdir. Yəni hədisin mənası Allahdandır, amma ləfsi Peyğəmbər sallallahu aleyhi və səlləm. Allah Azəvə Kəllə buyurur ki, Kullu əməl ibn Ədəmə ləh, illə siyəm. Adəm övladının hər bir əməli onun üçündür, yalnız orucdan başqa. Fə innəhu li və ənə uczibi. O, yəni oruc mənim üçündür və onun əcrini mən verəcəm. Yaxşı sual, məkər namaz Allah üçün deyil,
və ya başqa ibadətlər. Məhz Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisi ona dəlalət edir ki, orucda olan ixlas başqa ibadətlərdə olmur. Səbəb? Çünki hər bir ibadətin zahiri halı var. Məsələn, insan namaz qılır, zahirən başqası onu görür. Bu nə isə oxuyur, ruku eləyir, səcdə eləyir. Məsələn, insan gedir həccə, bunun zahiri halı var. Həcdən qayıdır, hamı bilir ki, bu həccə getdi və həcdən gəldi. Və məsələn, insan sədəqə verir, zəkat verir, hamı bunu görür. Məsələn, deyir ki, insan nə cömərtdir. Məsələn, kimsə qurban kəsir, bu əti paylayır, insanlar ona təşəkkürləyir və s. Hər bir ibadətin zahiri halı var. Yəni, hər bir ibadət qıraqdan, kənardan görünür və müşahidə edilir orucdan başqa. Məsələn, sən oruc tutmuşsan və küçədə gəzirsən. Hə? Sənin tutduğun oruc qıraqdan müşahidə edilə bilir ya, edilə bilmir. Müşahidə edilə bilmir. Ona görə riya göstəriş yoxdur. Ehtimalı demək olar yoxdur. Həm də başqa ibadətlərdə, məsələn, insan həccə gedir, gəlir, insanlar buna deyir, bu həccidir. İnsan qurban kəsir, ətini paylayır, insanlar buna təşəkkürləyir. Məsələn, insan zəkat çıxarır, insanlar deyir ki, bu cömərtdir. Amma orucda deyiləsi bir şey yoxdur. İnsan az qalır. Belə deyim də, qıraqdan təriflənəcək bir şey yoxdur. Ona görə oruc ibadəti, oruc ibadətində, yəni, oruc demək olar ki, ixlasdan ibarətdir. Yəni, ixlas bu ibadətə xasdır və bu ibadətdə riya ehtimalı çox azdır. Ona görə Allah Azzə və Cəllə Peyğəmbər sallallahu aleyhi və səlləmin dili ilə buyurur ki, Adəm övladının hər bir əməli onun üçündür, orucdan başqa. Oruc mənə məxsusdur və mən onun əzrini verəcəm. Və hədisin davamında Allah Rasulü buyurur ki, وَسِيَمُ جُنَّ Oruc bir qalxandır. Oruc bir qoruyandır. فَإِذَا كَانَ يَوْمُ سَوْمَ أَحَدِكُمْ فَلَا يَرْفُثْ وَلَا يَسْخَبْ Sizlərdən biri oruc tutsa, oruclu olduğu gün şəhvətə təhrik edəcək şeylər deməsin. Və sonra وَلَا يَسْخَبْ Yəni, davadalaş eləməsin, səsini qaldırmasın, mübahisə eləməsin və s. فَإِنْ سَابَّهُ أَحَدٌ أَوْ قَاتَلَهُ فَلْيَقُلْ اِنِّي سَائِمٌ Kim onu söysə və onunla vuruşsa, ona desin ki, mən orucluyam. وَالَّذِي نَفْسُ مُحَمَّدٍ بِيَدِهِ لُخُلُوفُ فَمِ السَّائِمِ أَطْيَبُ عِنْدَ اللَّهِ مِنْ رِيحِ الْمِسْكِ Muhammedin nəfsi əlində olana, yəni Allahı and olsun ki, oruc tutanın ağız qoxusu Allah qatında misk iyindən də daha yaxşıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisin davamında buyurur ki, oruc tutanın iki dənə sevinci var. Bir, iftar açdığı vaxt iftarına görə sevinci və bir də ki, qiyamət günü Rəbbinə qovuşacağı vaxt tutduğu orucuna görə olan sevinci. Və bu hədisin başqa ləfsində gəlir ki, Allah Azza və Cəllə buyurur, يَتْرُقُ تَعَامُهُ يَتْرُقُ تَعَامَهُ وَشَرَابَهُ وَشَهْوَتَهُ مِنْ أَجْلِ Allah Azza və Cəllə buyurur ki, qulum şəhvəti, yeməyi və içməyi mənim üçün tərk edir. Və onun orucu mənə xasdır. Və həqiqətən də baxanda, yəni bu ibadət ümumiyyətlə Ramazan ayı böyük məktəbdir. Xüsusən də insanın özünü tərbiyələndirməsi üçün. Məsələn, bir insan bir anlıq fikirləşsə ki, insan bu ayda Allah Azza və Cəllənin insana halal etdiyi şeyləri Allah üçün tərk edir. Onda haramları tərk etmək necə? Yəni, insan bu ayda ona halal olan yeməyi, ona halal olan içməyi, ona halal olan şəhvəti, yəni halal olanı bu ayda tərk edə bilirsə, bu əzmi özündə hiss edirsə, deməli, başqa aylarda haram olanı tərk etmək necə? Yəni, gör, Ramazan sənə necə dərs verir? Yəni, Ramazan sənə bu ay
Allahın izni ilə orucluq sənə öyrədir ki, sən hətta Allah üçün halal olanı tərk edə bilərsən. Haram olanı necə? Yəni, insan bir anlıq bunu düşünsə, Ramazanın necə böyük dərs olduğunu dərk edər. Həmçinin orucun faydalarından birisi də necə hədisdə gəldi ki, əs-siyamu cünnə. Oruc bir qalxandır, bir qoruyucudur. Və səbəblərdən biri orucun insanın şəhvani hisslərinə mane olmasıdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm gənclərə nəsihətində buyurur ki, gücü çatan, imkanı çatan evlənsin, gücü çatmayan oruc tutsun. Niyə? Çünki əs-siyamu cünnə. Çünki oruc qalxandır, qoruyandır. Çünki insanın şəhvətinin, belə deyək, özül maddəsi mənidir. Və onu təşkil edən əsas da nədir? Yemək və içmək. Sən oruc tutmaqla istər-istəməz o şəhvətin qabağını alırsan. Və ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm də hələlik evlənməyə gücü çatmayan gənclərə daima oruc tutmağı nəsihət edirdi. Və necə Şeyx Əlbəni rəhməhullah buyurur, bu deyir, nəbəvi tibdir. Peyğəmbər sallallahu əleyhi və səlləmin tibbindəndir. Gənclərə nəsihət elədiyi. Həmçinin bu ayın faydalarından insanın sağlamlığıdır. Bu da Allah Azza və Kəllə rəhmətindəndir. Bunu bütün həkimlər də təsdiqləyirlər. Yəni, oruc kimi insanın bədəninə, sihhətinə faydalı olan başqa bir şey yoxdur. Və bu da öz-özlüyündə nemətdir. Həmçinin bu ayın faydalarından biri, bu ayın rəhmət ayı olmasının səbəblərindən biri cəmaatçılıqdır. Və bu ay insanları topluyor. Məsələn, bugün biz bir yerdəyik. Səbəb bu ibadətdir. Yəni, bu ibadət bugün bizi bir araya topluyor. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Əl-cəmaatu rəhmə vəl-firqatu əzəb. Cəmaat rəhmətdir, təfriqəçilik, ayrılıq isə əzab. Və o cümlədən istər iftar süfrələrində, istər namazlarda, gecə ibadətlərində müsəlmanlar bir araya gəlir. Hətta ola bilər aylarla görmədiyi qardaşlarını görür. Və bu, bu ayın rəhmət ayı olmasının səbəblərindəndir. Həmçinin bu aya xas olan ibadətlərdən birisi də gecə ibadətidir. Necə ki, buna taravih namazı deyilir. Ümumiyyətlə, bilmək lazımdır ki, taravih namazı elə gecə ibadətidir. Yəni, bəzi qardaşlar elə zənn edir ki, məsələn, qiyamul leyl ayrı bir namazdır, təhəccüd ayrı bir namazdır, tutaq ki, taravih ayrı bir namazdır. Yox, əslində, qiyamul leyl, təhəccüd, taravih, vitir, hamısı eyni namazdır. Fəqət, vaxtlarına görə namazın adları dəyişir. Çünki adətən namazın adları namazın vaxtlarından götürülür. Niyə görə deyilir ki, fəcr namazı? Çünki fəcr vaxtı qılınır, sübh çağı qılınır. Niyə görə deyilir ki, məğrib namazı? Çünki günəş batır, məğrib, ona görə deyilir ki, salatul məğrib. Məsələn, niyə görə deyilir ki, salatul duha? Duha namazı, duha yəni durulan səhərə deyirlər. Yəni, o namazın vaxtından götürülüb o namazın adı. Ona görə əgər sən tutaq ki, namazı, məsələn, işə namazını qılmısan saat, misal üçün, saat 9-da. Amma yatırsan saat 10-da. İşədən sonra gecə namazını, məsələn, vitri qılsan, bu qiyam-ı leyl olur. Amma biraz gecikdirib, biraz gecə qılsan, bu olur qiyam-ı leyl. Yəni, gecə namazı. Əgər yatıb, sonra dursan, bunun adı olur təhəccüd. Sən bunu Ramazanın içində qılsan, bu olur təravih. Belə də ümumən adı vitirdir. Niyə? Çünki istəyirsən sən təravih qıl, istəyirsən qiyam-ül leyl, istəyirsən təhəccüd, nə edirsə elə namazın axırını nə ilə bitirirsən? Tək rükətlə.
Ona görə bunların hamısı nədir? Vitirdir. Yəni sonunu vitir ilə tamamlayırsan. Və taravihdə istirahət sözündən götürülür. Peyğəmbər sallallahu əleyhi və səlləm zamanında 4 rükətdən bir fasilə verildiyinə görə, istirahət edildiyinə görə bu namaza deyilib ki, salatu taravih, yəni istirahət. Taravih sözü istirahət kəlməsindən götürülür. Və rükətlərinin sayı da 11 rükətdir və səhih olan da budur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmlə səhih sənədlə varid olan yalnız budur. Necə ki, Buxari, anamız Ayşədən, radiyallahu anhədən, rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm nə Ramazanın içində, nə də Ramazanın çölündə 11 rükətdən artıq namaz qılmazdı. Nə Ramazanın içində, nə də Ramazanın çölündə. Ona görə sünnətə müvafiq olan da elə budur. Və sonra bu aya xas olan ibadətlərdən biri Quran-ı Kərimin tilavətidir. Çünki Cəbrail əleyhissələm hər Ramazanda Peyğəmbər sallallahu aleyhi və səlləmə Quranı oxutdurardı. Və bu da müsəlmanlarda ta sələflərdən, yəni sahabə və tabiinlərdən bu yana adət olaraq, sünnət olaraq qalıb ki, Ramazanda müsəlmanlar Quran qirayətinə xüsusilə önəm verirlər. O qardaşlar ki, məsələn, Quran oxuya bilmirlər, çalışsınlar bu aydan faydalansınlar. O qardaşlar ki, oxuya bilirlər, təcvidi bilmirlər, çalışsınlar öz qirayətlərini düzəltsinlər. O qardaşlar ki, təcvidi bilirlər, gözəl Quran oxuyurlar, bu qirayət, ayda Quran qirayətini çoxaltsınlar, həmçinin bacardıqları qədər əzbərlədikləri surələrin sayını artırsınlar. Və bu aya xas xüsusiyyətlərdən birisi də Qədr gecəsidir. Hansı ki, Allah Azza və Cəllənin bəyanı ilə 1000 aydan daha xeyirli bir gecədir. Və 1000 ayda təxmini 84 ilə yaxın bir müddətdir. Və bu da Allah Azza və Cəllənin bu ümmətə rəhmətidir. Çünki bizdən əvvəlki ümmətlər çox yaşayırdılar. Elə ümmətlər vardı ki, 1000 il yaşayırdı. Necə Allah Azza və Cəllə Nuh aleyhissalam barəsində buyuranda Əlfə sənətin illə xəmsinə əm 1000 ildən 50 il az 950 il. O vaxtı ümmətlər bu cür uzun ömürlü idilər. Ona görə onlar çox ibadət edirdilər. Və Allah Azza və Cəllə bu ümməti əvvəlki ümmətlərdən geri salmasın deyə onlara bu cür neymət bəxş edir. Sən təsəvvürlə ki, 10 dənə Qədr gecəsi 800 ildən artıq eləyir. Əgər bir Qədr gecəsi 83 il eləyirsə, 10 Qədr gecəsi 800 ildən artıq eləyir. Və bu bir fürsətdir və neymətdir. Və gərək müsəlman bu cür fürsətlərdən istifadə eləsin və ümumiyyətlə söhbəti çox uzatmaq istəmirəm. Ola bilsin, kimlərinsə sualı var. Və dua eləyirəm ki, Allah Azza və Cəllə günahlarımızı bağışlasın və bizi sırat-ı müstəqim üzərində sabit eləsin. Və kimin qardaşların, kiminsə nəsə maraqlandıran sual varsa, əgər biliriksə, inşallah cavablandırar. İxlasla.com saytı tərəfindən təqdim olundu.